Maşın ne olacak bu? Hava ayıttı mı? Necəsən? Yaxşısan? Babaya maşın da. Kəndli olmaq necə bir şeydir o ya? Çox yaxşı bir şeydir. Kənddə hər şey var. Hər şeyi özün yetişdirirsən. Royal, bu bağda nə əkirsiniz siz? Kartoşka falan əkirik, sonra çiyələk. Belə. Yesi, kəndli olmaq xoşlayırsan? Şəhərdə yaşamaq istəmərsən ki? Görsən nə dostluq var. Sən yaxın tutan olanda da bu. Bəli, çox yaxındır. Kəstirmək daha güzel. Var kamerada çəkim uşaq blogerdir. Problem olmaz yəqin. Yo, siz düşmürsünüz, narahat olmayın. Mən sizin üçün top hədiyyə elədim. İstədiyiniz qədər oynaya bilərsiniz. Götürün. Bura marşrutlu işdir. Hoş geldin. Allah bismillah. Hoş geldiniz. Gelin. Ay güzel. Gel maç verdim babaya. Babaya maç verdim, maç ver. Ne olacak bu? Hava ayıttı mı? Necəsən? Yaxşısan? Babaya maç verdim. Necəsən? Görüş. Röyalə. Burada sənin üçün abur-cuburlar var. Həm bacına, həm sənə. Bu da isə çayla içməyə şeydir. Şokoladlar. Bu oldu sənin. Sağ ol. Hamısını götürürəm elə qoy kroka təzədən. Qoy rahat aparsın da, qoy elə kroka. Keçən anası atası gil işlədilər də. Ay sağ ol. Ağays, sən nə deyirsən, ağays? Girin ya. Necəm gəlir? Röyalə. Nəyə? Uy, bunu baxırsan. Boş. Ha, röya. Mən səhər su açılır, belə gəlirəm buradan, kratdan alıram və xiyarlara, pomidorlara su tökürəm. Onları yetişir və mən yeyirəm. Sonra gedirəm o tərəflərdə ağaclara falan kəlkiləyirəm. Belə günüm belə gümüş keçir. Kəndli olmaq necə bir şeydir o ya? Çox yaxşı bir şeydir. Kənddə hər şey var. Hər şeyi özün yetişdirirsən. Belə. Çox yaxın eləmə mikrofonu, belə normal. Qapıları sən sulursan. Bəli. Onda deməli, ana ilə ata səhər gedir işə. Bəli, anam ata səhər gedir işə. Mən səhər durub dərsimi eləyirəm. Sonra saat 9-da falan su açılır. Xiyarları, pomidorları sulayıb. Sonra atam bağa su verir. Orada mən armudları falan eləyirəm. Kəlkiləyirəm. Qalan günümü də ki, bacımla keçirirəm. Sağ ol. Çox yaxşı. İndi bu yay tətilində bəs nə edirsən? Yay tətilində müəllim bir dənə kitab verib, ancaq onu yazıram. Aferin sana Royal. Yəni kəndli olmaq bizdə elə bir ki, Ramiz çəkir, eləyir ki, yəni kəndli olmaq nə deməkdir də, yəni. Sən kəndli olmaqdan məmnunsan, şəhərə getmək istəyərsən? Xeyr, şəhərdə çox abidələr var, amma ki, buradakı kimi qəşəng havası yoxdur. Nə bilim, buradakı kimi qəşəng işləmir, adam belən kimi təbiətə gedmir. Təbiət deyir oralar. İndi bizə biraz bağı göstərərsən? Bəli. Gedək bağı da göstər. Sağ ol. Burada bizim bağdır. Burada
Fəaliyyət dediyim kimi bu armudlara kərki vururam. Sonra bu qozları falan Nə vururam. vurursan Royal? Nə? Nə deyirsən, nə edirsən burada? Bu Kərki vurursan. armudları kərki vururam. Sonra onlara su verirəm. Paxlaları su Bunlar verirəm. armud ağacları da. Bəli. Ha, bax üstündə armud da var elə bir. Bəli. Ha, tamam. Görürsən? Allah. Bakın armudlar da var. Bizdə də armud var, amma bizimki yetişmir də elə bir. Hamımız da armud əkib ağac. Amma nəsə yetişmir. Hər halda orada kənddə kimi torpaq yoxdur. Düz deyirsən, düz deyirsən, düz deyirsən. Ha. Onda bunlar hamısı axıra qədər armuddur, düzdür? Bəli. Yoxsa başqa ağaclar da var. Gilas, üzüm, fındıq, qoz, belə var. O tərəfdə bağımızda nə var? Orada çiyəli, Bir də kartoşka. orada baxaq da, onlar Bəli. icazə versən də. Bəli. Sağ ol. Yəni ki, kəndli olmaqdan sən məmnunsan da, yəni belə. Bəli. Aferin sən, aferin. Bu balaca qıza bax. Ha. Yaxşı. Çala çağırdın. Yox. Hə, Royal, bu bağda nə əkirsiniz siz? Kartoşka falan əkirik, sonra çiyələk. Hə. Belə vişnə, saz. Onları əkirik və sonra yığırıq. Moruq da var. Nə qəşəng eləmişsiniz bunları, belə hamısı ağaclar. Bax, bunlar nə ağaclardır, Royal? Bunlar Ha. armud ağacları. Ha, bunlar da armudda. Yoxsa indi biz Ramiz öyrənirdi. Bu gilasdır bilirəm. Düzdür? Bəli. Bu gilas ağacıdır. Ha. Görsən nə yaxşı. Yəni sizdə kartoşka zad yoxdur da? Var, buralar kartoşka idi, çıxartmışım. Özün hamısını bacarırsan da. Bəli, bəli. Aferin. Royal, neçə yaşın var idi sənin? Mənim bu il 9 oldu. Aferin. Neçənci sinifə gedirsən? Bir il 4-ə keçəcəm. Ha, 4-cü sinifdə oxuyacaqsan da hələ. Aferin, aferin Royal. Allah yaxşı. Görsən qaz gəlməyəndə, görsən bax belə çıxardırlar. Bax burada odun peçi ilə bişirirlər də hər şey. Yeməyi, çayı. Royal, deməli siz boş vaxtınız olanda sənin dostundur da, futbol oynayırsınız. Yusif də var. Adın nədir? Yusif. Aferin sənə Yusif. Hadi maşın keçib eləyəndə yəqin ki yığışırsınız da burada. Orada da qoyunlar gəlir. Ha, bax gör, bax Royal görsən necə toplanır. Görsən bax kənddə bax, vaxtlarını belə keçirdirlər uşaqlar. Yəni kənddə yaşayırsansa, hər şey eləyirsən də. Oldu. Yəni elə bir ki, hə. Elə bir kənddə yaşayırsan, azadsan da. Amma şəhərdə yaşayırsan, amma belə yaxşı deyil də heç. Əsas kənd yaxşıdır. Görürsən şeylər elə bir yeyəkdə dostlar, yəni Tamam, sən də burada topa. mən vura bilmərəm axı. Xoşum gəlmir futboldan. Sən də xoşun gəlmir. Mənim anca VSB. Amma Royal görsən oynaya bilir. Hə. Yusif, kəndli olmaq xoşlayırsan? Şəhərdə yaşamaq istəməzsən ki? İstəyirəm. Hə? Yaxşı, bəs bax kənddə yaşamağın çətinliyi nədir? Yəni xoşunuza gəlməyən şey nədir kənddə yaşamağın? Xoşumuza gələn şey, kəndə belənkimiz işçilik var, adam gedir işləyir, pulunu qazanır, öz evimizdə ekin əkirik, sonra nələrsə əkib özümüz yeyirik. Ona görə yaxşıdır. Bəs çətin tərəfi nədir misal üçün? Səncə çətinliyi var? Çətinliyi çoxdur. Hər işin bir çətinliyi var. Aferin sənə Royal, aferin, düz deyirsən. Ay, sağ ol. Yaxşı. Bəs məktəb başlayanda necə? Çoxlu dərslər olur. Yusuf, dərs oxumaq xoşlayırsan? Hə, sağ ol. Onda siz ikiniz çoxlu futbol oynuyorsunuz da yəqin. Hər gün Amma axşam... şəhərdə də gedib yaşamaq istəyərsən? Kim? Şəhərdə istəyərsən yaşamaq? Yox, xeyr. Sən istəyərsən? Sən yaxşı şəhərdə niyə görə yaşamaq istəyirsən? Denəndə narahat olma.
Yadımdan çıxıb bütün Yadından O çıxır. uşaq utancaq uşaqdır. Ona görə çox Yo, indi nə olacaq ki? A, telefonla da oynayırsınız oyunlar. Amma yəqin az oynayırsınız da burada telefonla. Çünki işimiz çox olur axı, kömək edirsiniz də, yəni ataya, anaya kömək edirsiniz deyə. Ona görə də işimiz çox olur. Atası anası işə gedir, mənimkilər də gedir. Sonra evdə qalır. Axşamlar görə bildik. Bir-birimizi. Axşamlar 2-3 saat oynayıb sonra evə gedir. Aferin, aferin. Bu qız nə edir bəs? Bax, bu gözəl qız sizə kömək eləyir heç. Oturub topun üstündə. topları götürür. Topu elə o partladır deyəsən onun üstündə oturmaqla. Kəndimiz xoşumuza gəlir, yaxşı kənddir. Uşağı Atış kəndinin ən qəşəng kəndlərdir. Ola kənddir. Biz də birinci dəfə gəlmişik bura, xoşumuza gəldi. Özü sizin gördük yolda stadionunuz da var. Məktəbin yanında da elə bir. Burada da var idi, prosto ev tikdilər. Nə olar, nə olar. Ramiz, sən nə ilə öyrənmək istəyirsən uşaqlarla? Yəni belə də necə deyim, mən ancaq əkmək becərmək, zat belə bir şey. Bir də isə bir damcı da istəmişəm topla öyrənim də, top. Burada dükan var, top satılan dükan. 2 dənə, 4 dənə dükan var. Uzaqdadır top satılan dükan. 2 dənə burada yaxındadır, birisi. Burada yaxındadır. Onda gəlin gedək sizə bir dənə top götürək gələk. Lafər. Getdik. Gəl. Gəlin. Görsən biz indi görsən nə yaxşı dostlar. Yaxşı. Bəsdir buradan. Aralığa baxaq elə. Lan yolları görsən özüm ağlıdır. Dükana burayla gedirsiniz siz. Ancaq bura bəzi zibillər forma atılır da, rayon. Gələk, çox zibilləməyəsiniz də kəndi. Deyir ki, zibillər çoxdur da burada. Zibillər çox. Bəzi insanlar var ki, atıb gedir. Burada bizim kitabxanamızdır, Atıcın kitabxanası. Bura. Bura kitabxanadır. Bura kitabxanadır. Aşağı Atüç kəndi, kənd kitabxana filialı. Balacadır, amma yaxşıdır. Bəli, bu dükan. Bu markete gəlirsiniz. Çox aslı marketdir. Bu markete gəlirsiniz onda gələndə. Salam elək. Yaxşı. Sağ olun. Cəzalar kamerayla çəkilmişlər blogerdir. Problem olmaz yəqin. Yo, siz düşmürsünüz, narahat olmayın. Ha, uşaqlar. Uşaqlar üçün Beton futbol. var. Toplarınız neçədir? Yaxşısını seçin də, top futbolçu. Bax, hansını istəyirsən gör. Doldurmaq olur onları, var nasos. Olmasa maşında var, məndə nasos doldurarım. Amma yox, burada doldurmaq olursa olsun bu. Çünki birdən məndə şey olmaz, iynəsi ona gedən. Yaxşı seçin uşaqlar. Ramiz sizə hədiyyə edir. Yox, dolduracaq da. Baxın dostlar, mən sizin üçün top hədiyyə elədim. İstədiyiniz qədər oynaya bilərsiniz. Salam Ramiz. Evet. Qardaş. Sevindiniz? Bəli, çox sevindim. Sağ ol. Yaxşı, bəlkə də böyüyəndə elə yaxşı futbolçular olacaqsınız. Bilmək olmaz. Getdik. Hadi. Aferin sizə. Böyüyələr kömək elər, Ramiz gör nə istəyir, onu aç. İndi yiyir, yoxsa... Güzel. Bunu mən olmuşam da ona görə çıxmır. Beygən yazılır, beygənlib də bu. İndi nə ata? Burada qırmızı bir şey çıxmadı, o abunə olmalıdır. Hər halda YouTube'dan abunə olmuşuq, burada da abunə olmuşuq. Burada çıxmırsa olmaz. Üstə gəl var idi axı orada. Həm də üstü gəl deyirəm, değil mi? Var idi üstü. Bəyənirsən Ramiz qıranı? Başqasında var da. İndi başqasında var. Mənə qabağıma Sən çıxıb kəndli beygənmişəm olma. değil mi? Onları Yox, gəl otur görək.
Yox, bayaq çox yaxşı danışırdın da. İndi de görüm biz Ramizlə elə bil ki, kəndləri, rayonları gəzmək istəyirik ki, yəni baxaq görək kənd uşaqlarında hansı çətinliklər var, yəni nəyi xoşlayırlar, nəyi xoşlamırlar kənddə yaşamağı. İndi bu kənd həyatında sən xoşlamadığın şey nədir? Xoşlamadığım bir şey yoxdur. Kənd həyatı ən gözəl bir şeylərdən biridir. Kənd həyatında hər şey var da. Əkin, biçmək, sonra hər şey görünür də. Darıxmırsan da yəni. Yox, xeyr, niyə darıxmır? Öz evimizdir, öz heyətimizdir. Aferin sana, aferin. Çox yaxşı. Xoşumuza gəldin sən bizim. Çox yaxşı oğlansan. Aferin sana. Ramizin işinə nə arzulayardın? Çiftçi Ramizə, çiftçi kanalına nə arzulayardın? İnşallah bir gün o da 100 min abunəyə çatsın, takipçiyə çatsın. Sağ ol. Sən də dostlarına deyərsən ki, dəstək olsunlar da. Çünki Ramiz də elə bir ki, yaxşı işlər görmək istəyir də ki, yəni bax uşaqlarla tanış olsun bütün kəndlərdə ki, elə bir ki, faydalı olmaq istəyir də o da. Ki, sən də elə bax elə yaxşı oğlanlardansan. Aferin sizə. Hadi bismillahirrahmanirrahim başla. Alsın çörek yapsın üstüne. Çək. Baş. Ay vermə. Ay sən mən bir ağla danışdım. Sən mən bir ağla danışdım axı mən. Sən mən bir ağla danışdım ki, Ramiz. Dirbaş ol. Живой ol. Bildim də. Ala. Yaşayacaqsan. Yatam ye, can ye. Mən sənə dedim ki, yaxşı ye. Olmaz ki.